Thank you.
Çok sağ olun aziz dostlar, çok sağ olun, var olun. Herkese salamlar, sevgiler, qələbə nasibətiylə təbriklər. Herkese təbrik edirik, bir hafta şəhərlərimizə rəhmət edirik. Qazilərimizə tezliklə, yaralı əsgərlərə, can sağlığı arzu edirik və inşallah gələn dəfə artıq planlı olar yəqin ki, əvvəlcədən planlaşdırırıq və bizim bir və ya iki proyektimiz gəlir. Anlatını verək. Aha. Bir və veya iki proyektimiz gəlir. Artıq düşünmüşük, daşınmışıq, məşqin eləyirik. İnşallah yaxın müddətdə Etibar Əsədliyi ilə yeni proyektimizi çox dinləmiş olarsınız. Çox sağ olun, gözəl sözlərə görə hər kəsə çox-çox təşəkkürlər. İnşallah ki, bu pandemiyanda atlayaq, canlı konsertlərdə görüşək. Artıq 10 aydan çoxdur ki, konsert ifa eləmirik və həqiqətən musiqiçilər üçün bu dövr çox çətin bir dövr oldu. Okey, hər kəsə uğurlar bütün işlərində. İnşallah biz görüşəcəyik tezliklə, təzə bir layihə paylaşacaq və inanıram ki, hər kəs zövq alacaq. Belə. İnşallah. Təbrik. Sağ olun, var olun. Bəlik. Təşəkkürlər. Nasıl yapacağım ki?